Neçə gündür ölkə ərazisində taxıl biçininə başlanılıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə biçin əvvəlcədən müəyyən edilmiş qaydalar əsasında aparılır və bu baxımdan da taxıl sahələrinin 20%-ində, arpa sahələrinin isə 54%-ində biçin baş tutub. Bu il Azərbaycan ərazisində 1 milyon hektardan bir qədər artıq sahədə taxıl əkilibdir. Artıq taxıl biçininin aktiv mərhələsinə daxil olmuşuq. İyun ayının 10-una olan məlumata görə ölkə üzrə 181.486 hektar sahədə biçin başa çatıbdır. Bu, ümumi taxıl sahələrinin təxminən 20%-nin biçilməsi deməkdir. Ölkə üzrə 1348 kombayn hazırda taxıl biçininə cəlb olunubdur. Ümumilikdə ölkə üzrə əkin sahələrinin üstəkisini, yəni 677 min hektardan bir qədər artığını buğda sahələri təşkil edir. 331 min hektarı arpa sahələridir və bu 331 min hektarın artıq 171.237 hektarı biçilib. Həm agrolizinqdə, həm Kənd Təsərrüfatı Nazirliyinin mərkəz aparatında operativ qərargah yaradılıb, biçin qərargahı və bu qərargaha daxil olan müraciətlər əsasında biz kombaynları müvafiq tələbat artıq olan yerlərə qısa müddət ərzində dislokasiya edirik.